Herkese salam dostlar, ProMüzik kanalında her birinizi hoş gördük. Bugün sizlerle birlikte yine de ben Murat, ProMüzik'in takdim ettiği Akai MPK Mini Plus MIDI kontrollerini inceleyecek. Cihazın kutusundan kontrollerin özü, garantiyası, talimat kitapçası ve data kabeli çıkır. Akai'nin MPK seriyası yakin ki hamımıza tanıştı. En meşhur MPK Mini'ler ve MPK 2'ler falan var idi. Bu artık yenilenmiş bir versiyadı. 3 oktavalı ve daha geniş funksiyalı bir cihazdır. Üzerinde 3 oktava, yani 37 adet klaviş var, 8 adet MPC yastıklar var. Bunlar 127 level hassaslığa malikdir. Yani sizin vuruşlarınızı 127 seviyeye kadar tanıyabilir. Burada joystickimiz var. Bunu X ve Y oxunda istediğiniz kimi tənzimleyebilirsiniz. Burada pitch well var ve modulation well var. Üzerinde funksiyalar, oktava değişkenleri, bank dəyişkəni, bu pad'in bankını dəyişmək üçündür. 8 ədəd burada faderlarımız var və 1 ədəd burada selector var ki, bundan da funksiyalarımızı dəyişə bilirik. Və bütün bu komplekt funksiyalarla siz workstationınızı tam idarə edə bilirsiniz. Burada program select butonuyla mən hansı workstation işlədirəmsə ona keçə bilirəm. Burada vurduqda birinci paddə MPC'dir. Bu da hər birinin özünün tematik rənglərinə bürünür. İkinci də Ableton, üçüncü də Logic Pro, dördüncü də FL Studio, GarageBand, Chromatic, Major Pad və Minor Pad. Mən Ableton işlədirəm deyə Ableton'da bunu saxlayıram. Və artıq mənim bütün MIDI controllingim Ableton'a görə ayarlanmış olur. Və bütün ayarlarda mən Ableton'dan standart hansı workstation işlədirsinizsə MIDI mapping eləyə bilirsiniz. Bütün ayarları da default olaraq saxlaya da bilirsiniz. İstədiyiniz kimi customizasiya da eləyə bilirsiniz. Burada arpeggio düyməsi var. Arpeggio düyməsini bastıqda arpeggio ümumiyyətlə budur. Yəni ardıcı olaraq notları çaldıqda arpeggio sayılır bu. Tək-tək ardıcı saldıqda. Amma mən arpeggionu açıq saxlayıram və burada artıq bastıqda özü avtomatik bunu çalır. Mən burada bağladıqda isə sadəcə akord kimi tanır. Və burada chords düyməsi də var ki, mən chords-u açdıqda artıq mən bir notu vursam belə bunu üç səsi olaraq çalır. Yəni mən amma burada bağlayıram do, do major və si major tonallarını avtomatik çalır. Burada note repeat düyməsi var. Note repeat-i açıq saxladıqda təkrarlayır, amma belə də tək-tək çalır. İstədiyiniz kimi bunu ayarlaya da bilərsiniz. Özünüzə uyğun, öz tərzinizə uyğun ayarlaya bilərsiniz. Oktav, up və down düymələri var. Məsələn, yəni bütün bu oktavanı dəyişir. Yəni biz sadəcə 3 oktavla kifayətlənmirik. Bu oktav down və up-la pluginizin imkan verdiyi qədər, pluginizin dəstəklədiyi qədər genişlikdə səs əldə edə bilirsiniz. Burada bank düyməsi var. Burada 8 pədimizi idarə edir bu düymə. Bu düymə ilə biz fərqli 8 pəddə yox, artıq bir də bastıqda yaşı rəng yanır. Biz artıq digər 8 pədə keçirik. Yəni sadəcə biz 8 pəddən kifayətlənmirik. Artıq 16 ədəd pədimiz olmuş olur. Buradakı knobslar, default olaraq hər biri fərqli bir funksiyanı görür. Həmin pluginizə, həmin kanalınıza görə. Məsələn, DrumRack kanalımda mənim bu knobs gördüyünüz kimi vintage ayarını dəyişir. Görürsünüz, ümumi effekti dəyişir. Gain dəyişir bu. Burada high gain-i dəyişə bilirəm. Və bunu hər biri fərqli kanalda fərqli funksiyaları görə bilir və yaxud siz buradan yenə sizin öz workstationınıza uyğun olaraqdan MIDI ayarlardan bunu istədiyiniz kimi ayarlaya bilirsiniz. Mən görürsünüz burada bəzi dəyişikliklər eləmişəm. Mən öz tərzimə uyğun, özümün ifa edəcəyim şeylərə uyğun. Və burada gördüyünüz 4 knapsı mən fərqli ayarlamışam. Yəni burada artıq default funksiya yox. Bu normalda bu mid gain-i dəyişməlidir, amma mən qoymuşam ki ikinci kanaldakı drumdakı reverb və delay ayarlasın. Yəni bu da belə bir şey fərq verir. Bu
delay idi, bu isə reverb idi. Bunu da istədiyiniz və istifadə elədiyiniz workstation uyğun dəyişə bilirsiniz MIDI mapping ilə. Pitching wheel isə sizi bir tona qədər yuxarı və aşağı pitching etməyinizə imkan verir və modulation'da da 127 levelə qədər modulation etməyinizə imkan verir. Pitching wheel belə işləmə mexanizmi bir ton yuxarı və bir ton aşağı olaraq dedik. Yəni bu la notunu sola sürüşdürdüm. Normalda klavişli alətlərdə bunu etmək olmur, yəni əgər vol yoxdursa. Amma simli alətlərdə istədiyinizi eləyə bilirsiniz. Bu nə qədər elektronik və MIDI bir cihaz olsa belə, bu da yenə klavişli bir cihaz sayıldığı üçün, klavişli bir alət sayıldığı üçün pitching wheel imkanımızı buradan eləyə bilirik və həmçinin buradakı joysticklə də eləyə bilirik. Bunu da istədiyimiz kimi ayarlayırıq, fərqli bir funksiyalar qoya bilirik. Bura shifting qoya bilərik, istədiyiniz kimi mappingdə hər şey eləyə bilərsiniz. Mən indi bir şey göstərmək istəyirəm. Burada metronom əvəzi bir kick qoymuşam. Gördüyünüz kimi pitch wheel-dən də istifadə edə bilirəm tam rahat. Joystick-dən istifadə edirəm. İstəsəm overdub olaraq da bir şeylər yenə üzərinə zaps edə bilərəm. İkinci banka keçirəm. Yenə siz musiqinizə görə, musiqi janrınıza görə istədiyiniz hər şey eləyə bilirsiniz və əmin olun ki, bu qədər rahat klaviaturaya heç vaxt toxunmuyubsunuz. Bugünkü videomuzda Akai MPK Mini Plus MIDI kontrollerini incələdik. Düşünürəm ki, istifadə qaydasından tanış oldunuz. Elə indi promusic.az saytına girərək yüzlərlə məhsulla tanış ola bilərsiniz və ya mağazalarımıza yaxınlaşaraq əldə edə bilərsiniz. Sağ olun, hələlik.